Ermənistanın xarici işlər naziri Ara Ayvazyan bu gün Azərbaycanın Qarabağ bölgəsinə hələlik Rus sülh məramlarının nəzarəti altında olan Xankəndiyə gələcək. Axaraz xəbər verir ki, bu barədə Ermənistan xarici işlər nazirliyi açıqlama yayıb. Bildirilib ki, Ayvazyan hələ də Qarabağda qalan erməni separatçı terrorçu liderlərlə görüşəcək. Qeyd edilib ki, 3 yanvarda Ermənistan baş naziri Nikol Paşinyanın rəhbərliyi ilə təhlükəsizlik şurasının iclası keçirilib. İclasda Azərbaycanın axtarışa verdiyi cinayətkar özünü keçmiş Dağlıq Qarabağ Respublikasının rəhbəri adlandırmaqda davam edən separatçı terrorçu Arayı Karutunyan da iştirak edib və Qarabağa humanitar yardım müzakirə edilib.